Müsavat Partiyasının Gənclər Təşkilatının sədri Əbülfəssadıq Bəyli ötən gün axşam saatlarında həbs olunub. Sabah rayon məhkəməsi onun barəsində 3 aylıq həbs qəti imkan tədbiri çıxarıb. Partiya fəalı Cinayət Məcəlləsinin 178.2.1 qabaqcadan əlbir olan qrup tərəfindən dəladuzluq və 320-ci saxta sənəd hazırlama və ya istifadə maddələri ilə ittiham olunur. Bugün Müsavat Partiyasında həbs ilə bağlı təcili görüş keçirilib. Hansı addımların atılacağı müəyyənləşib və həbs edilən fəalın vəkili kimi Osman Kazımovun olması qərarlaşdırılıb. Partiyanın başqan müavini Səxavət Soltanlı mikroskopa deyib ki, bütün hüquqi yollardan istifadə edilərək Əbülfəssadıq Bəylinin azadlığa çıxmasına çalışacaqlar. Soltanlı onu da əlavə edib ki, ortada heç bir dəladuzluq halı yoxdur. Ekspert tərəfindən saxtakarlıq halı müəyyən edilməyib. Hakimiyyətin təhlifi, hakimiyyət nəzarətində olan ekspertiza rəy verib ki, bu sənəd banka aiddir, möhür bankındır, imza bankındır. Burada qalan digər texniki məsələlərdir ki, onlar yenə də bankın problemidir, əgər problemi varsa. Buna görə Əbülfəssadıq Bəyli və yaxud digər müştərilər də hətta olsa, Əbülfəssadıq Bəyli yox, digər bir vətəndaş olsa belə, o heç bir məsuliyyət daşıya bilməz. Çünki burada bankın birbaşa özünün məsuliyyəti var və ekspertizada o istiqamətdə rəy verir. Müsavat Başqanı Arif Hacılı Əbülfəssadıq Bəylinin həbsini siyasi motivli həbs kimi qiymətləndirərək onun dərhal azad edilməli olduğunu deyib.